Salam dostlar, mənim adım Zivərdir və mən Almanya'da elmi iş necə yazılır bu haqda sizə məlumat verirəm. Ötən videodan sonra mənə çox sayıda kollegalar yazıb təşəkkürlərini bildirdilər ki, onları elmi iş başlamağa və ya davam etməyə motivasiya etmişəm və bu xəbər məni çox sevindirdi və düşündüm ki, daha da çox informasiyaya ehtiyac ola bilər. Bu yüzden bu videonu çəkmək qərarına gəldim. Elmi rəhbər seçdiniz, mövzu seçdiniz. Bundan sonraki addım olacaq ki, elmi işinizi unmailing edersiniz. Yəni, registrasiyadan keçirdəsiniz. Bu haqda informasiyanı promosyons bürodan ala bilərsiniz. Universitet xəstəxanalarında belə bir qurum var və ya universitetin öz saytında promosyons verfahren deyə yazsanız informasiyalar çıxacaq. Dostlar, təzə qaydalara görə sizin əslində iki elmi rəhbəriniz olmalıdır. Bir əsas elmi rəhbər, bir də kömək elmi rəhbər. Mənim işimi edərkən belə idi ki, mənə əsas elmi rəhbərim tövsiyə etdi ki, get filan professora yaz, soruş gör ki, sənin ikinci rəhbərin olmaq istəyərmi? Və bu daha çox formal bir xarakter daşıyırdı. Çünki bu ikinci elmi rəhbəri cəmi bircə dəfə gördüm bütün bu proses ərzində. Meldung necə olur? Orada xüsusi formlar var. Orada onları doldurmalısınız. Yəni, qısaca olaraq öz proyektiniz haqqında yazmalısınız. Bunu professorundan bərabər edə bilərsiniz əslində. Bundan sonra tezis komite deyə bir şey olur. Yəni bu toplantıda iki elmi rəhbəriniz və siz bir araya gəlirsiniz və sizin proyektinizi diskusiya edirsiniz. Yəni işə başlamadan öncə və 6 aydan sonra bir də işi bitirdikdən sonra bir araya gəlirsiniz. Məsələn, mən bunu bilmirdim və elə oldu ki, işi bitirəndən sonra bizdə tezis komite oldu. Bu bizə biraz problem yaratdı. Tezis komitədən sonra bir kısa bir izahat yazırsınız və dekanata təhvil verirsiniz ki, tam olaraq nə danışdıq biz bu görüş zamanı. Yəni, axırda belə oldu ki, professor dekanata, elmi rəhbərim dekanata bir məktub yazası oldu ki, yəni mən və ikinci elmi rəhbər bu işi bitirdikdən sonra olan tezis komiteni kifayət görürük və digər tezis komitələrə ehtiyac olmadığını düşünürük. O zamanlar bu qayda təzə çıxmışdı deyənə çox da fikir vermədilər sizə, amma məsləhətim o olar ki, öncədən maraqlanın. Əgər belə bir qayda sizdə də varsa, işə başlamadan öncə tezis komitəni təşkil edin. Bəli, məhz siz təşkil etməlisiniz bu tezis komitəni, yəni professorlara yazmalısınız. Deməlisiniz ki, belə bir şey var, nə vaxt görüşək, harda görüşək, bunları siz təşkil etməlisiniz. Çünki siz etməsəniz, heç kəs edəsi deyil və yaddan çıxacaq. Tezis komite əslində yararlı bir şeydir. Yəni, bu professorlar bir araya gəlir, sizin işi müzakirə edir və sizə əslində maraqlı ideyalar verə bilərlər. İşə başlamadan öncə etsəniz, sizə faydası toxunar. Tezis komitədən sonra artıq işinizə başlaya bilərsiniz. Özünüz üçün qısa bir plan yazın ki, bugün bunu edəcəm, sabah bunu edəcəm, özümə təqribən bu qədər vaxt verirəm və işə bir an öncə başlayın. Dostlar, əgər bu videodan cəmi bir şey yadınızda qalacaqsa, istəyərəm ki, indi dediyim olsun. Yəni, mütləq və mütləq doktor işi yazdığınız zaman doktorantlar, professorunuzun doktorantları ilə maraqlanın. Özündən də soruşa bilərsiniz, baxa bilərsiniz ki, kimlər var, yəni hal-hazırda və ya bitirənlər. Professordan soruşa bilərsiniz ki, mənə verdiyiniz işə oxşar, başqa kimsə belə bir iş edibmi? Və həmən kontakt qurmağa çalışın. Çünki bu işdə tək irəliləmək çox çətindir, dostlar. Buna görə sizə həm burada yol sirdaşı lazım olacaq. Yazı prosesində də çox kömək lazım olur və professordan hər şeyi soruşmaq da olmur. Ona görə yaxşı olar ki, bu doktorantlarla connection yaradarsınız, dedi deyərlər. Deməli, işə başladınız. Digər sual da odur ki, bəs mən işə paralel olaraq yazı işinə də başlayın mı? Burada mən sizə məsləhət görərdim ki, tələsməyəsiniz. İlk öncə işinizə fokuslanasınız və paralel olaraq publikasiyalar oxuyasınız, paperlər oxuyasınız. Bunu haradan edə bilərsiniz? PubMed deyə bir sayt var, oradan edə bilərsiniz. Sadəcə sizi maraqlandıran mövzunu yazırsınız, adını yazırsınız və orada məqalələr çıxır. Məqalələrin çoxu da ingilis dilindədir. Bu məqalələr pullu olur çox vaxt. Əgər universitet xəstəxanasında işləyirsinizsə, çox vaxt
pulsuz da oxuya bilirsiniz. Yox, əgər belə bir şansınız yoxdursa, o zaman məqalələri almağa tələsməyin. Alternativ yollar var. Bunu inanıram ki, Google'da axtarsanız taparsınız. Oxumaq vacibdir, çünki işi edə-edə artıq nə işlə məşğulsunuz, tam olaraq nəyə axtarırsınız, bunu bilməlisiniz. Bunu da ancaq o zaman bilərsiniz ki, mövzu haqqında çox informasiyanız olsun. Baxasın, insanlar nələr eləyiblər, nə nəticələr olub. Bu çox faydalı bir bənddir, buna mütləq riayət edin dostlar. Bir də məqalələri oxudunuz, bunları bir yerdə yaddaşda saxlayın. Harada yaddaşda saxlayın? Yaxşı olar ki, xüsusi proqramlar var bunun üçün, orada saxlayasınız. Yəni Zotero və ya EndNote. Mən şəxsən Zotero işlətmişdim. Zotero pulsuz bir proqramdır, çox gözəl bir proqramdır, asandır. Mütləq orada və ya EndNote-da saxlayın. Çünki bu sizə lazım olacaq. İşi yazarkən, yazdıqdan sonra, bitirdikdən sonra ədəbiyyat hissəsi olur və ədəbiyyat hissəsində siz oxuduğunuz bütün məqalələri yazmalısınız. Əgər Zotero-da yaddaşda saxlamısınızsa məqalələri, bircə düyməyə basmaqla artıq bu ədəbiyyat hissəsini Zotero sizin yazdığınız Word dokumentə keçirdir və bu çox və çox ləzzətli prosesdir dostlar, çünki çox vaxt itkisinin qabağını alır. Elə əsəb itkisini də. Deməli, işi görürsünüz, məqalələr oxuyursunuz paralel olaraq və yaddaşda saxlayırsınız. Paralel olaraq yazmaq olar mı, olmaz mı? Olar. Yəni, mən şəxsən paralel yazmağa başlamışdım. Elmi işlərin strukturaları demək olar ki, eynidir. Bu yazı prosesinə tam olaraq burada toxunmayacağım bu videoda, çünki çox geniş bir mövzudur və bəzi kollegalarım narahat olurlar, videolar çox uzun olanda, ona görə qısa tutmağa çalışıram. Lazım olarsa əgər bir dənə də video çəkərəm onunla bağlı. İşlərin strukturaları çox vaxt eyni olur və material və metod bölümünü artıq işi işləyərkən yaza bilərsiniz. Hətta bu tövsiyə olunur. Çünki işlədiyiniz materiallar və metodlar bəllidir artıq və standartdır. Yəni onları yazmaq olar. Ona görə deyirəm ki, başqa doktorantlara da baxın. Əgər sizə oxşar bir iş görən olubsa, onda çox asanlıqla bir iki söz dəyişərək o hissəni özünüzə keçirdə bilərsiniz. Deməli, işi bitirdiniz dostlar, artıq yazıya tam konsantre ola bilərsiniz və yazını yazıb bitirdikdən sonra professora göndərirsiniz. Professor baxır, yoxlayır, xoşuna gəlmədiyi punktları işarə eləyir və sizə geri yollayır. Demək istəyirəm ki, dostlar, demotivə olmayın. Bu elmi iş sizə bir neçə dəfə gedib gələcək və mən özüm də şəxsən çox demotiv olmuşdum mənə birinci dəfə geri göndərəndə elmi iş. Bəzən elə ola bilər ki, heç sizdə bir problem yoxdur, yəni sizin yazı dilinizdə heç bir problem yoxdur, sadəcə professorun zövqünə uyğun deyil. Bu, bəzən imtihanlarda belə olur da ki, professor sırf sual verir və sırf ağlındakı olan cavabı sizdən gözləyir və o cavabı verməyənə kimi rahatlaşmır. Bu elmi işdə də belə, eyni ilə belədir. Ona görə mən bunu belə əminliklə deyirəm, çünki mənim elmi işimi həm professor yoxladı, həm də laboratoriyada işləyən və mənə kömək eləyən biolog yoxlamışdı. Və ikisi də tamamən fərqli şeylərdə düzəliş etmişdilər və hətta bir-birini də düzəliş edirdilər. Yəni professor dediyini biolog deyirdi ki, yox bu olmaz, biolog dediyini də professor deyirdi bu olmaz. Ona görə yəni tamamən zövq məsələsidir. Sadəcə bunu bilin istədim. Bundan sonra professor sizə okey verdikdən sonra artıq plagiat çəkdən keçir sizin işiniz. Xüsusi proqram var, yoxlayır ki, bu işdə plagiatlıq var ya yoxdur, bunu elmi rəhbər edir. Deməli, işi yazarkən dostlar, oxuduğunuz məqalələrdən cümlələr işlədəcəksiniz. Çalışın bu cümlələri biraz başqa sözlərlə yazın. Yəni, copy-paste etmək olmaz təbii ki, yoxsa işiniz plagiat çəkdən keçməyəcək. Bundan sonra dostlar artıq işin axırına gəlmişsiniz demək olar sizə. Çünki bundan sonra professor da okey verdi, plagiat çekdən keçdi işiniz, artıq təhvil verə bilərsiniz. Bizdə Göttingen-də belə idi ki, dekanata təhvil vermədən öncə bir dənə də quruma vermək lazım idi PDF şəklində. Yəni orada etik komiteydi adı. Yəni baxırdılar ki, işi etik normalara, işi görərkən etik normalara riayət etmisinizmi? Yəni məndə eksperimental işi idi, ola bilər ona görə
bu mərhələdən də keçməli oldu işim. Bəlkə də statistik işlərdə buna ehtiyac yoxdur. Gələk maraqlanasınız dostlar. Buradan da sonra artıq həqiqətən sizi təbrik edirəm. Əgər dekanata işinizi təhvil vermə aşamasına gəlmişsinizsə, elmi işinizi çap edib və kitab şəklində əlinizdə tutursunuz deməkdir. Bu çox zövqlü bir andır dostlar. Çünki biri var PDF şəklində bilirsən ki, bu mənim elmi işimdir. Biri də var ki, əlində belə kitab şəklində tutursan və hər dəfə inanın mənə təzəlikcə mən bunu təzə çap etdiyim zaman kitab rəfinin yanından elə belə keçə bilmirdim. Bütün günü baxırdım ki, kitab rəfindir ki, ah, mənim elmi işimdir. Yəni, burada bir neçə ekzemplər çıxardırsınız və dekanata təhvil verirsiniz. Mən birində özüm üçün çıxartmışdım. Amma əslində heç gərək yox olmuş özüm üçün çıxartmağa, çünki müdafiədən sonra sizə ekzemplarların hamısını geri qaytarsınız, dekanata verirsiniz və bundan sonra artıq dərindən bir nəfəs ala bilərsiniz. Çünki bundan sonra artıq sizin elmi iş dəyərlənəcək, dəyərləndiriləcək professorlar tərəfindən və hər şey yaxşı gedərsə sizi müdafiəyə çağıracaqlar. Uğurlar arzulayıram dostlar və hər birinizə, yəni arzusunda olan hər bir insana əlində belə bir əsəri tutmağı arzu edirəm.